Tamamı Müsalim Arif Əzəloğlu yol qəzasında dünyasını dəyişib. Hadisə Bakı Olimpiya Stadionluğu yaxınlığında qeydə alınıb. Sürücü Mercedes markalı avtomobillə Edərlə prospekti istiqamətində hərəkət edərkən stadionla özbəy yol keçmək istəyən piyada Əzəloğlu Arif Məhəmməd oğlu vurub. Yaralı xəstəxanaya yerləşdiriləsə də onun həyatını xilas etmək mümkün olmayıb. TV-media nəlldiyi məlumata görə, faktla bağlı cinayət məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi açılıb, ekspertiziyalar təyin edilib. Məlumatda görə onu vuran Mercedes Biz markalı avtomobil idarədən şəxs, Klinik Tibbi Mərkəzin Toksikologiya şöbəsinin müdürü Azər Məksudov olub. Qeyd edək ki, türkoloq alim İstanbul Mərmərə Universitetinin müəllimi idi. Azərbaycan Milli Elmlər Akademiyasının dəvəti ilə konfransda iştirak etmək üçün Bakıya gəldiyi bildirilir.